Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. İyunun 4-də Rusiyanın Tümen şəhərində vilayətin dumasının avtomobil bazasında yanğın baş verib. Bu barədə Rusiya mətbuatı məlumat verib. 3 mərtəbəli binanı əhatə edən yanğının söndürülməsinə 70 yanğın söndürən və 20 texnika cəlb edilib. Bazadan 30 avtomobil çıxarılıb. Zərər çəkənlər və yanğının səbəbi barədə isə məlumat verilmir. Xatırladaq ki, son vaxtlar Rusiyada yanğınların sayı artıb.